Bütün yüksəkliklərdən uca da dayanan bir zirvə var. Şəhidlik zirvəsi. Torpaqlarımızın qorunması, vətənimizin müdafiəsi uğrunda canından, qanından keçərək Şəhidlik zirvəsinə ucalmaq isə ən böyük şərəf qürurudur. Azərbaycanın bütövlüyü uğrunda torpaqlarımızın qorunmasında canlarından keçmiş şəhidlərimizin ömür yolu gənclərimizə nümunədir. Hər bir Azərbaycan vətəndaşı öz milli qəhrəmanlarını tanımalı, onların keçdiyi həyat yolundan çox şeyləri öyrənməlidir. Dünən düşmənin təxribatı nəticəsində şəhid olan baş əsgərimizdən biri Məmmədov Elşad Dönməz oğludur. Bir qız xəbər verir ki, evin tək oğlu olan Elşad aləli olub. Sosial şəbəkələrdə şəhidimizin övladı ilə fotosu yayılıb. Onun fotosu izləyicilər tərəfindən marağa səbəb olub. Hər kəs şəhidə rəhmət, ailəsinə səbir diləyib. Sözgəldən fotosunu təqdim edirik.